Salam dostlar, hər birinizi bu günəşli yanvar günündə salamlayıram və bu günləri sizə üzümdən danışmaq istəyirəm. Üzümün qabığının soyulması barədə. Niyə? Çünki bəzi bağlara gedəndə orada fikir vermişəm və dostların Facebook səhifələrində fikir vermişəm ki, üzümün qabıqlarını soymursunuz. Bunun nə problem yarada bilər sizə? Problem ondadır ki, üzümdə olan bütün ziyan vericilər üzümün qabığında qışlayırlar. Qışda qışı üzümün qabığının altında keçirdirlər. Ona görə də payız vaxtı üzümün qabıqları soyulmalıdır. Üzümün qabığı soyulduqdan sonra soyulan qabıqları mütləq yandırmalısınız və üzümün özünü əhəngləməlisiniz. İndi mənim həyətimdəki olan üzümlərin hamısını demək olar ki, qabığını soymuşam, amma dayımın həyətində olan bəzi üzümlər var ki, onları hələ çatdırıb qabığını soya bilməmişəm. Gedək sizinlə ora, dayımın həyətinə və orada sizə üzümün qabıqlarında olan, qabığın altında gizlənən həmin o həşəratları sizə göstərim. Beləliklə, dostlar, keçək dayımın həyətinə. Mənim həyətim bir addım atdıq, bu da dayımın həyəti. Bunun üzümlərinə uzun illərdir budanmır, daim icazə vermirdi. İndi yavaş-yavaş başlamışam budamağa, səliqəyə salmağa və keçən ildə o da səbəb nə oldu? Səbəb o oldu ki, üzümlərə artıq bar vermir. Uzun illərdir budanmır deyə üzümlərə artıq bar vermir. Baxın, necədir? Bu boyda zox gedib müxtəlif yerlərdən boy ata-ata getmişdi. Sizə nəyi göstərəcəkdim? Sizə bayaq dediyim o ziyan vericiləri göstərəcəm. Baxın, mən görə biləcəyik. Bax, bu qabıqdır, qabığını soyuram. Görsəniz, adı var. Var. Baxın, bax, bu ağlar hamısı həmin o ziyan vericilərdir. Üzümün özündə olan, üzümə verən, ziyan verən ziyan vericilərdir. Bunların hamısının qabığını soyub, qabığını soymaq lazımdır və bu ziyan vericiləri və bunları indi bir kənara yığacam, amma sonra aparıb ya həyətdən uzaqlaşdıracam ya da çatdırsam onların hamısını yandıracam. Qabığını soymaq lazımdır. Burada bir yerdə var, baxın. Yəni qabıq var, belə bu hala gələnə kimi soyulmalıdır. Soyulduqdan sonra bir neçə gün quru hava olsa bunun qabıq gövdəsini əhəngləyəcəm. Dostlar, bu qədər üzümünüzə qulluq eləyin, buduyun, qabıqlarını soyun və mütləq əhəngləyin. Perəzik olaraq da ki, dərmanlamağı yaddan çıxarmayın. Bu qədər.